Salamlar. Orta məktəb şagirdləri üçün təşkil etdiyimiz sürətli kimya kursunun növbəti videosuna xoş gəldiniz. Bu dəfə haqqında danışacağımız mövzu fiziki və kimyəvi hadisələr mövzusudur. Mövzu üzrə nəzərdən keçirəcəyimiz alt başlıqlar, hadisə anlayışı, fiziki hadisə, kimyəvi hadisə, fiziki və kimyəvi hadisələri bir-birindən fərqləndirmək üçün istifadə edə biləcəyiniz açar sözlər, maddə kütləsinin saxlanması qanunu, reaksiya tənliklərinin əmsallaşdırılması, ağzı açıq qabda maddə kütləsinin dəyişilməsi, qızdırılma zamanı maddə kütləsinin dəyişilməsində, daha doğrusu maddə kütləsində baş verən dəyişiklikləri nəzərdən keçirəcəyik. Burada qeyd edim ki, bu video ərzində yeni bir əmsallaşdırma üsulu ilə tanış olacaqsınız və həmçinin qrafik üzərində işləməyi və verilmiş qrafikin hansı reaksiyaya uyğun gəldiyini tapmağı da bu video çərçivəsində nəzərdən keçirəcəyik. İlk öncə istərsəniz hadisə anlayışı ilə başlayaq. Bu, gördüyünüz animasiyalar hər biri hadisələrdir. Burada çiçəklərin açılması, bitkinin böyüməsi və ya elektrik lampasının partlaması hamısı hadisədir. Bəs hadisə necə tərifləndirilə bilər? Ətraf aləmdə baş verən bütün dəyişikliklər hadisə adlandırılır. Kimyada biz hadisələri iki qrupa bölürük. Fiziki hadisələr və kimyəvi hadisələr. Fiziki hadisələr zamanı maddənin molekulyar quruluşunda heç bir dəyişiklik baş vermir. Kimyəvi hadisələr zamanı isə maddənin molekulları dəyişikliyə uğrayır. Yəni onlar başqa maddə molekullarına çevrilirlər. Maddələrin bir-birinə çevrilməsi ilə müşahidə olunan hadisələr kimyəvi hadisələrdir. Məsələn, elə kimyəvi hadisələr var ki, onları müşahidə etmək bir qədər çətindir. Məsələn, dəmirin paslanması. Paslanma tədricən baş verən yavaş bir proses olduğu üçün biz onu adətən hadisə kimi qavramaqda çətinlik çəkirik. Lakin sürəti nə olursa olsun, o bir hadisədir və dəmirin dəmir oksidə və ya pasa çevrilməsi ilə nəticələndiyi üçün həmin proses bir kimyəvi hadisə hesab olunur. Fiziki hadisələr zamanı isə, məsələn, suyun donması, yaxud da buzun əriməsi, maddənin molekulyar strukturunda heç bir dəyişiklik baş vermir. Daha əyani olsun deyə, mən burada fiziki və kimyəvi hadisələri səciyyələndirən açar sözlər təqdim etmişəm. Test tapşırıqlarının həllində bu açar sözlərdən istifadə etməyiniz faydalı olar. Fiziki hadisəni təsvir etmək üçün adətən sınma, əyilmə, uzanma, qısalma, ərimə, donma, buxarlanma, kondensləşmə, sublimasiya, desublimasiya, qaynama, bərkimə və uçma kimi açar sözlərdən istifadə olunur. Kimyəvi hadisələrin təsviri zamanı isə qaynama, çürümə, qıcqırma, kreking, piroliz, turşuma, paslanma, elektroliz, hidroliz, oksidləşmə, reduksiya, parçalanma və birləşmə kimi açar sözlər istifadə olunur. Lakin fiziki və kimyəvi hadisələrin mahiyyətini dərk edərək açar sözləri istifadə etməyiniz məsləhətdir. Çünki, məsələn, birləşmə açar sözü əgər molekullara aid edilirsə, yəni kimyəvi hadisə kimi bir təsvirdə istifadə olunursa, bu zaman kimyəvi hadisəni təsvir edir. Yaxud da hər hansı iki fiziki məfhumun bir-biri ilə birləşməsindən danışılırsa, bu zaman həmin birləşmə sözü fiziki bir hadisəni təsvir edir. Buna görə də fiziki və kimyəvi hadisələrin mahiyyətinə vararaq həmin açar sözləri istifadə etməyə çalışın. Növbəti slaydımız maddə kütləsinin saxlanması qanunu haqqındadır. Maddə kütləsinin saxlanması qanununun nə olduğunu aydınlaşdırmaq üçün sol tərəfdə verilən məlumatları görmədən öncə sağ tərəfdəki tərəzilərə və orada nə baş verdiyinə nəzər yetirək. Burada tərəzi üzərində iki kimyəvi stəkan var və hər kimyəvi stəkanın içərisində şəffaf məhlul var. Və mən hal-hazırda özüm də deyə bilmirəm ki, buradakı maddələr nə ola bilər və ehtimal edirəm ki, burada baryum sulfat çöküntüsünün alınması prosesi baş verəcək və mənim sınaq şüşəmin, kimyəvi stəkanımın içərisindəki maddələr məhz həmin reaksiyanın reagentləridir. Tərəzi üzərində olan hər iki kimyəvi stəkanın içindəki maddələrlə birlikdə kütləsi 92,95 qramdır. Birinci kimyəvi stəkandakı məhlul üzərinə ikinci kimyəvi stəkandakı məhlul əlavə edildikdən sonra reaksiya baş verir və baryum sulfat əmələ gəlir. Tərəzinin göstəricisinə baxdığımız zaman göstərici dəyişməmişdir. Yenə də 92,95 qram olduğunu görürük.
Bu onu deməyə əsas verir ki, reaksiya baş verdiyi zaman ümumi kütlədə bir dəyişiklik müşahidə edilmir. Maddə kütləsinin saxlanması qanunu da məhz bu hadisəni ifadə edir. Kimyəvi reaksiyalara daxil olan maddələrin kütlələrinin cəmi reaksiyada alınan maddələrin kütlələrinin cəminə bərabərdir. Yəni, bizim birinci şəkildəki iki kimyəvi stəkanın içərisindəki maddələrin ayrı-ayrılıqda kütlələrinin cəmi yekunda əmələ gələn maddənin kütləsinə bərabər olacaq. Bunu daha yəni dərk etmək üçün bir sxem üzərində bir qədər işləmək lazımdır. Burada gördüyünüz kimi metanın oksigen iştirakında yanması verilmişdir. Biz burada kürələri sayaraq maddə kütləsinin saxlanması qanununun dərinliklərini öyrənməyə çalışaq. Tənliyin sol tərəfində karbon atomunu göstərən tünd rəngli kürə tənliyin sağ tərəfində karbon qazının tərkibindədir. Tənliyin sol tərəfindəki 4 hidrogen tənliyin sağ tərəfində 2 su molekulunun tərkibindədir. Tənliyin sol tərəfindəki qırmızı kürələr oksigenləri göstərir və həmin qırmızı kürələrdən ikisi karbon qazının tərkibində, qalan ikisi isə ayrı-ayrı su molekullarının tərkibindədir. Yəni, siz burada ayrı-ayrı kürələri saydığınız zaman kürələrin sayının tənliyin sol və sağ tərəflərində bərabər olduğunu görürsünüz. Bu o deməkdir ki, kürələr reaksiya zamanı itməmişdir. Onlar sadəcə bir molekulun tərkibindən başqa bir molekulun tərkibinə keçmişdir. Bu, maddə kütləsinin saxlanması qanununun izah üsullarından biri kimi başa düşülə bilər. Maddələrin 1 mola uyğun gələn kütlələri üzərindən prosesi izah etməyə çalışsaq, metanın reaksiyada iştirak edən kütləsi 16 qram, oksigenin 2 molu üçün iştirak edən kütlə 64 qramdır. 16 və 64-ün cəmi karbon qazının kütləsi olan 44 və 2 su molekuluna düşən kütlə olan 36-nın cəminə bərabər olur. Bu da yenə də tənliyin sol tərəfindəki kütlələr cəminin sağ tərəfindəki kütlələr cəminə bərabər olmasını və dolayısıyla maddə kütləsinin saxlanmasını ifadə edir. Və deməli, maddə kütləsinin saxlanması qanunu doğrudur. Növbəti slaydımızda sizinlə birlikdə reaksiya tənliklərinin əmsallaşdırılmasını nəzərdən keçirəcəyik. Reaksiya tənliklərinin əmsallaşdırılmasını başa düşmək üçün mən bir proqramdan istifadə edəcəyəm və həmin proqram mənim kompüterimdə var və siz də onu internetdən yükləyib istifadə edə bilərsiniz. Proqram nəyə əsaslanır? İlk öncə proqramla tanış olaq. Proqramın içərisində iki pəncərə var. Input pəncərəsi və output pəncərəsi. Input pəncərəsində reaksiyaya girən maddələr, output pəncərəsində isə reaksiyanın məhsulları əks olunur. Əyanlığı təmin etmək üçün burada tərəzidən və ya sütunlu diaqramdan istifadə edə bilərsiniz. Mən tərəzi götürürəm. Tərəzidə fikir verirsinizsə, azot atomlarının sayı, tənliyin sağ tərəfindəki miqdarları və sol tərəfindəki miqdarları var və həmçinin hidrogen üçün tənliyin sağ və sol tərəfindəki miqdarlarını görürsünüz. Hal-hazırda əmsallar sıfır olduğu üçün reaksiyada nə azot, nə də hidrogen atomu və ya molekulu yoxdur. Azot molekullarının sayını 1-ə qaldırdığım zaman, fikir verirsinizsə, tənliyin sol tərəfində azot atomlarının sayı 2-dir, tənliyin sağ tərəfində isə azot yoxdur. Burada amoniakın əmsalını 1 etdiyim zaman, tənliyin sağ tərəfində azot atomlarının sayı 2, sol tərəfində isə 1-dir. Bunu reaksiya tənliyi üzərindən də görə bilərsiniz. Əmsalı azot atomunun indeksinə vurduğunuz zaman 2 vur 1, 2-dir və həmin 2 burada əks olunub. Tənliyin sol tərəfində isə amoniak tərkibində olan azot atomu 1-dir və onu əmsal olan 1-ə vurduğumuz zaman həmin 1 burada əks olunub. Amoniak molekullarının sayını 2-ə qaldırdığım zaman fikir verirsinizsə, tənliyin sol və sağ tərəfində azot atomlarının sayı bərabərləşdi. 2 azot atomu sol tərəfdə var, 2 azot atomu isə sağ tərəfdə var. Amma hidrogendə kəskin çatışmazlıq hiss olunur. Tənliyin sol tərəfində 6 hidrogen var, Tənliyin sağ tərəfində 6 hidrogen var, sol tərəfində isə hal-hazırda hidrogen yoxdur. Bu balansı kompensasiya etmək üçün tənliyin sol tərəfində 6 hidrogen olmasını təmin edirəm. Və proqram mənə tənliyin doğru əmsallaşdırıldığını deyir.
Əmsallaşdırmanın mahiyyəti molekulların sayını idarə edərək reaksiya daxil olan və alınan maddələrin tərkibindəki atomların sayının bərabər olmasına çalışmaqdır. Əmsallaşdırma maddə kütləsinin saxlanması qanununun bir təzahürüdür və əmsallaşdırma zamanı şagirdlərimizin səhv etdiyi məqamlardan biri indekslərin dəyişdirilməsidir. Şagirdlər əmsalları dəyişmək yerinə bəzən indekslərdə dəyişiklik etməyə çalışırlar. Lakin bilməlisiniz ki, bu düzgün deyildir. Çünki reaksiyalara molekullar daxil olur və siz indeksləri dəyişdiyiniz zaman molekulları və dolayısıyla maddələrin kimyəvi xassələrini dəyişmiş olursunuz. Və misal üçün NH3 molekulu N2H4 molekulu demək deyildir. İndekslərin dəyişilməsi maddənin kimyəvi xüsusiyyətlərinin dəyişilməsinə səbəb olur. Və burada bizim proqramdan da gördüyünüz kimi dəyişə biləcəyimiz indekslər deyil, əmsallardır. Gördüyünüz kimi mən indeksləri yox, məhz əmsalları artırıb azalda bilirəm. Burada başqa nümunələr də var. Suyun parçalanması misalında özünüz bunu yoxlaya bilərsiniz və ya metanın yanması prosesini nəzərdən keçirə bilərsiniz. Bu proqramı axtarsanız və tapa bilməsəniz, müraciət edə bilərsiniz. Mən bunu sizə çatdıraram. Və əlaqə saxlaya biləcəyiniz sosial media hesablarımız da təbii ki, videonun sonunda qeyd olunacaq. Əmsallaşdırma üçün sizə sadə bir üsul təklif edəcəm, lakin bundan öncə qeyd edeyim ki, hal-hazırda heç bir onlayn sistem və ya proqram reaksiya tənliyini əmsallaşdıra bilmir. Bilmirəm, yəni bunu təşkil etmirlər ya necə, lakin bu gün hazırda gördüyümüz sistemlərin əksəriyyəti kitabxana prinsipi ilə işləyir. Bu nə deməkdir? Onların kitabxanasına müəyyən tənliklər və onların əmsalları daxil olunur. Siz reaksiya tənliyini proqrama təqdim etdiyiniz zaman o sizə uyğun əmsalları çıxarır. Yəni əmsalları özü hesablamır. Tənliyi əmsallaşdırmaq üçün orta məktəb şagirdlərinə əsasən iki üsul öyrədilir. Bir, primitiv əmsallaşdırma, yəni tənliyin sağ və sol tərəfindəki atomların sayını müəyyənləşdirib primitiv üsulla bərabərləşdirməyə çalışırsınız. İkincisi isə elektron balansı üsulu. Elektron balansı üsulunu öyrənmək üçün oksidləşmə dərəcələrindən xəbərdar olmalısınız. Ona görə siz həmin mövzunu öyrənənə qədər o üsulu tətbiq edə bilmirsiniz. Bu iki üsulun arasında istifadə edə biləcəyiniz daha faydalı bir üsul da var. Bugün istərdim ki, sizə həmin üsulu təqdim edim. Bu üsulun təbii ki, bir adı var, lakin adı mənə maraqlı olmadı deyə tapmadım. Ümid edirəm, sizə maraqlı olar və siz taparsınız. Tənliyi əmsallaşdırmaq üçün maddələrin hər birinin qarşısına A, B, C, D deyə əmsallar yazırsınız, şərti əmsallar. Bu əmsallar molekulların sayını təsvir edəcək. Və daha sonra A-nın, B-nin, C-nin və D-nin qiymətlərinə uyğun olaraq atomların sayını çıxarsınız. Necə? Fosfor atomları gördüyünüz kimi tənliyin sol tərəfində A qədərdir və tənliyin sağ tərəfində də fosfor atomunun indeksi olmadığı üçün onun miqdarı C ilə ifadə olunur. Dolayısıyla fosfor üçün A-nın qiyməti C-nin qiymətinə bərabər olur. Xlor üçün A-nın qarşısında durduğu molekulun tərkibində 5 ədəd xlor atomu var və ona görə də tənliyin sol tərəfində xlorların sayı 5A olur, yəni A indeks olan 5-ə vurulur. Tənliyin sağ tərəfində isə D-nin qarşısında durduğu H xlor indeksi saxlamır xlor üçün və ona görə də elə onun qiyməti D-yə bərabər olur. Yəni ki, xlor atomları üçün 5A-nın qiyməti D-yə bərabərdir. Hidrogen üçün analoji hesablamada 2B-nin 3C üstə gəl D-yə bərabər olduğunu görürük. Baxın, 2B hissəsi buradadır, suyun tərkibindəki hidrogen. 3C hissəsi ortofosfat turşusunun tərkibindəki hidrogenə uyğun gəlir. D hissəsi isə hidrogen xloridin tərkibindəki hidrogenə. Daha sonra məchullarımızdan birinə bir qiyməti tətbiq edərək digər məchulları hesablayırıq. D-nin qiymətini 5 alırıq, B-nin qiymətini isə 4 alırıq. Burada gözlənilməli olan tələb ondan ibarətdir ki, əmsallar kəsir qiymət almasın. Əgər A-nın bir qiymətində əmsallardan hər hansı biri kəsir qiymət alırsa, siz A-nın qiymətini artırıb hesablamanı təkrar başlamalı olursunuz. Bütün hesablamanın nəticəsi olaraq
A-nın qiyməti 1, B-də 4, C-də 1 və D-də 5 almış oluruq. Həmin qiymətləri tənliklərdə əmsal olaraq qeyd edə bilərsiniz. Bu üsul orta səviyyəli tənliklərin əmsallaşdırılması üçün faydalıdır. Lakin yenə də qeyd edirəm ki, heç bir üsul kimyəvi reaksiya tənliyinin əmsallaşdırılması üçün ideal deyil. Məsləhətim odur ki, müxtəlif əmsallaşdırma üsullarını öyrənin və minimum 3 əmsallaşdırma üsulunu bilin. Primitiv əmsallaşdırmanı, bu şəkildə cəbri yolla əmsallaşdırmanı və oksidləşmə reduksiya reaksiyalarında tətbiq olunan elektron balansı üsulu ilə əmsallaşdırmanı. Qarşınıza çıxan real problemin həlli zamanı bu üsulların imkanlarından birlikdə istifadə etməyiniz daha faydalı olar. Növbəti slaytda ağzı açıq qabda maddə kütləsinin dəyişilməsini nəzərdən keçiririk. Təsəvvür edək ki, tərəzi üzərində 2 sınaq şüşəsi yerləşdirilmişdir. Həmin sınaq şüşələrinin birinin içərisində havadakı qazları və ya su buxarını və ya nə isə udan bir maddə var və həmin sınaq şüşəsinin içərisində baş verən dəyişikliyin, daha doğrusu kütlənin artmasında baş verən dəyişikliyin səbəbi havanın tərkibində olan su buxarının, bəzən də karbon qazı və başqa maddələrin həmin sınaq şüşəsindəki maddə tərəfindən udulmasıdır. Burada dəqiq bir şey demək çətindir, çünki müxtəlif maddələr havanın tərkibindəki başqa komponentlərə qarşı həssas olur. Misal üçün, qatı sulfat turşusu havanın tərkibindəki su buxarını udduğu halda, kalsium, xlorid qoyduğumuz zaman və ya hər hansı başqa bir duz qoyduğumuz zaman onlar da analoji olaraq su buxarını özlərinə çəkə bilirlər. Və ya havanın tərkibindəki karbon qazını udan birləşmələrimiz də mövcuddur. Burada spesifiklik çox olduğu üçün misallar vermədən davam etmək istərdim. Sınaq şüşəsində kütlənin azalma səbəbi isə adətən maddənin spontan olaraq, yəni öz-özünə olaraq parçalanması nəticəsində əmələ gələn məhsullar və ya maddədə həll olmuş artıq miqdardakı maddənin, məhlul içərisində həll olmuş daha doğrusu, artıq miqdardakı maddənin qaz halına keçməsi ola bilər. Bu da dəyişikdir səbəbləri. Ola bilər ki, bizim məhlul çox qatıdır və tüstülənir və öz içərisindəki müəyyən bir komponentləri ayırır, havaya buraxır. Və ya biz qaz halında maddəni mayədə həll etmişik, təzyiqin aşağı düşməsinə bağlı olaraq həmin qaz halında maddə buxarlanır. Səbəblər müxtəlif ola bilər. Ona görə yenə də spesifik nümunələr üzərində izah etmək yerinə prosesin mahiyyətini dərk etməyə üstünlük verirəm. Siz prosesin mahiyyətini dərk etdikdən sonra istənilən maddənin xassələrini də inşallah gələn slaytlarda öyrənəcəksiniz və bu iki biliyi birləşdirdiyiniz zaman istənilən maddənin kütləsində niyə dəyişiklik olduğunu nəzərdən keçirib nəticəyə gələ biləcəksiniz. Maddə kütləsində baş verən dəyişikliklər bəzən qızdırılma zamanı müşahidə oluna bilir və bu, öncəkindən fərqli bir prosesdir. Burada biz qızdırılma zamanı kütlənin niyə dəyişilməsini nəzərdən keçirməliyik və anlamağa çalışmalıyıq ki, niyə qızdırılma zamanı bəzi maddələrin kütləsində artım, bəzi maddələrin kütləsində isə azalma baş verir. Burada qeyd etmək lazımdır ki, öncəki proseslər, yəni az öncə nəzərdən keçirdiyimiz proseslər açıq qabda baş verən kütlə dəyişilmələrdir. Burada isə kütlə dəyişilmələri qapalı qabda və ya açıq qabda baş verə bilər. Daha yəni olsun deyə mən qələm istifadə edib, burada bəzi yazılar, yazı işləri aparmaq istərdim. Burada gördüyünüz kimi reagent olan kalsium karbonat ki, biz bir videomuzda reagentləri və məhsulları tanımışdıq. Dediyimiz kimi, kalsium karbonat, kalsium oksid və karbon qazı ayırmaqla parçalanır. Karbon qazı qaz halında olduğu üçün sistemi tərk edir. Yəni, ona düşən kütlə sistemdən çıxır və itkiyə səbəb olur. Burada gördüyünüz kimi, reaksiyanın başlanğıc nöqtəsi buradır və həmin başlanğıc nöqtə mən oxla göstərsəm daha yaxşı olar. Baxın, başlanğıc nöqtə uyğun gəlir kalsium karbonatın miqdarına. Sonra bizim bir də burada bir nöqtəmiz var ki, hansı ki həmin nöqtədə qrafik artıq düz getməyə başlayır. Çalışıram ki, çəkəm. Bəli, qrafik artıq bu nöqtədən sonra düz getməyə başlayır. Qrafik niyə düz gedir?
Çünkü burada arada kalan fergi yaradan parçalanmamış gabda kalmış kalsiyum oksiddir. Yani kalsiyum oksid ise ben onu yine de oxla göstereyim. Buradaki hisseye uygun gelir. Ve bu arada kalan hisse, yani kütlerde baş veren azalma karbon gazına uygundur. Artık karışıklık olmasın diye ben karbon gazını buradan özüm yazım. Ve bu gördüğünüz hisse ise karbon gazına uygun gelir. Yani aydın meseledir ki siz qabda kalan kalsiyum oksid, bakın bu hissini göstereceğim. Qabda kalan kalsiyum oksidin üzerine karbon gazını, bakın ben bu hissini göstereceğim. Karbon gazını elave etseniz parçalanmış kalsiyum karbonatın miqdarını, bakın bu başlangıç nöqtəni göstərdim, elde etmiş olursunuz. Burada da biz bir daha maddə kütləsinin saxlanması qanununun doğru olduğunun şahidi oluruq. Yan tərəfdə başqa bir qrafik var. Dəmirin oksigenlə reaksiyası verilib və dəmir oksidinin alınması prosesi. Bilirəm, yəni reaksiya tənliyində problemi hiss edirsiniz. Primitiv olsun deyə, sadə olsun deyə belə bir reaksiya tənliyi seçdim. Dəmirin oksigen mühitində yanması zamanı dəmir 3O4, yəni magnetitin əmələ gəlməsini hamımız bilirik və burada müzakirə dəmirin kimyəvi xassələri deyil, sadəcə qrafiklə tənliyin əlaqələndirilməsidir. Dəmir sistemdə var idi. Baxın, bu nöqtədə mənim müəyyən bir miqdar dəmirim vardı və həmin dəmir qızdırıldığı zaman oksigenlə reaksiyaya girdi. Baxın, bu nöqtəyə uyğun gələn, mən bir qədər yuxarıdan götürdüm. Bəli, bu nöqtəyə uyğun gələn dəmir oksidə çevrildi. Dəmirin kütləsindəki bu artımın səbəbi dəmirin özünə müəyyən qədər oksigen birləşdirməsidir. Qrafikin bu hissəsində qalan miqdar dəmirin özünə birləşdirdiyi oksigenə uyğun gəlir və oksigenin miqdarını bura qeyd edirəm. Öncəki misala uyğun olaraq, mən burada dəmir oksid yazmalıydım, üzr istəyirəm. Bəli, bu da dəmir oksid. Öncəki misala uyğun olaraq, dəmir gördüyünüz kimi özünə oksigeni birləşdirir. Yəni, qrafik buradan fikir verirsinizsə, bura qədər yüksəlir, miqdar yüksəlir dəmirin miqdarı və nəticədə dəmir oksid əmələ gəlmiş olur. Və burada, əgər bu şərti tənliyi məmsallaşdırmaq istəsəm, dəmirin miqdarını burada 2, dəmir oksidin miqdarını da 2 yaza bilərəm. Qeyd etdiyim kimi, bu tənlikdəki problemə fikir verməməyinizi xahiş edirəm, çünki bu mənim tapdığım bir tənlikdir və qrafiklə birlikdə istədim ki, sadəcə qrafikin tənliklə necə əlaqələndirilməsini görəsiniz. Yekunlaşdırsaq, bu qrafik üzərində dəmir gördüyünüz kimi oksigeni özünə birləşdirdi və onun kütləsində müəyyən bir artım baş verdi. Və dəmirlə, baxın burada dəmiri göstərək, oksigenin kütlələrinin cəmi əmrə gələn dəmir oksidin kütləsinə bərabər olacaq. Və bu da bir daha maddə kütləsinin saxlanması qanununun doğruluğunu bizə göstərir. Davam edək. Növbəti slaydımızda biz məşğələ saatımızda nəzərdən keçirəcəyimiz məqamları qeyd edirik. Və bilirsiniz ki, bununla da bizim kimyanın ilk anlayışları bölməmiz yekunlaşır. Bölmə sonunda imtihanımız var. İmtihan elektron qaydada həyata keçirilir və bunun haqqında məşğələ qrupunda sizə ətraflı məlumat təqdim olunacaq. Sualların hazırlanması ilə məşğulam. Dediyim kimi sizə bizim imtihan 2 hissədən ibarətdir. Birinci hissədə nəzəri materiallar sizdən soruşulur. Bu nəzəri materialları kompüter arxasında sadəcə suallara cavab verirsiniz və siz işinizi bitirdiyiniz zaman balınız ekranda əks olunur. İkinci hissə isə sizə məşğələ qrupunda öyrətdiyimiz məsələlərin həllindən ibarət olur və həmin məsələləri də həll edirsiniz, yoxlanılır və oradan da müəyyən bir nəticə toplayırsınız. Məşğələ qrupumuzda bunlar nəzərdən keçiriləcək, kimyəvi reaksiyalar üzərində hesablamalar, çıxımla bağlı bəzi hesablamalara baxacaq, elektron balansı üsulu ilə az da olsa tanış olacaq və onunla tənliyi əmsallaşdıracaq və həmçinin az öncə öyrəndiyimiz yeni üsulla da bir çox tənlikləri əmsallaşdırmağa çalışacaq. Hər birinizə qarşıdakı bölmə imtihanında uğurlar arzulayıram. İnşallah hamınız bölmə imtihanından uğurla keçərsiniz. Və bu da bugünkü video dərsimizin sonu. Gördüyünüz kimi bir dəyişiklik var. Sosial media hesablarımızın QR kodlarını yerləşdirmişəm. QR kod skanerlərinizi ekrana yaxınlaşdırıb bu QR kodları oxutdura bilərsiniz və bunlar bizim sosial media ünvanlarımızdır
və daxil olub sosial media ünvanlarımızı ziyarət edə oradakı materiallardan faydalana bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.